Mən adım Xocanazib Yusuf. Datağa 28-ci fevralda barədim. Qızıqış, üzr, yaş vaxtdan barədim, lakin montaj əməz. Çöp çolaşdım, bu işdə işlər... Adli iş bolsam, dım qıyım lan doğrusu. İng birinci azırtta, neçə son tapsam bolal. Aslında neçə yakızı qaddan. Şunda özün tap biləsən, yolunu tap biləsən. Gələcəkin büyük buladı. Mən adım Xocanazib Yusuf. Datağa 28-ci fevralda barədim. Aprelin axırında bitirdim. 30-larında 9-da bitirir keçəsi olan. Qızıqış, üzr, yaş vaxtdan barədim. Ləkin montaj əməz, umumam, sömkət işə barədim qızıqış. Sömkətib. Kəyin qızıq arədim, ərxil kadrlar, məsələn, interneti bazanqandan kimsə də internetdə görüb başladım. Kinalada, məsələn, boladı, xosray kadrlar. Üzümüm yakara düşündüğün işler, mesela köp reklamlı rolikler köp görürdüm. Oladaki ideya, oladaki kadrlar, adama görsətib bəriş. Sıxılıb sonra izindən saha girip geldim. Datada düşündüğüm barakı okutadan yer, sonra arkasından girip geldim. Beni bitirer bitirmez bir yere geldim. Praktikaya, Şerpro Sinema'a. Praktikada yürüdüm, örgendim. Bir de datada örgənməyə yetişmeyen mesela bir de örgendim. İşle başladım, hazır. Şu işe bitmez orada. Mende hazır esasen toy. Toy montaj etiş. Toy montaj etmemiz, triller işimiz ona. Bizi geçe hərxil edib, hərxil ideyələ bilən işləcə hərəkət etəmiz. Reklami roliklərəm işlədim, brikki, kin. Kliplə də əli çıxıb görmədim, sömkəcə rayonda qatın açdım, brikki klipdə. Örgəndim ulanım, azımı köpmü, yanımdan örgənişdə davam etdikmiz. Gün tərtibi, su azanda, 9-da işə gələmiz, muaxilin. Gün işlədim tez ötədi, nəçindəsə qızıqama montaj saxasını adım. Nə desəm? Bir günlük koyduğun, özüm məsələn, şu işinə tamamen bir gün lətdirib koyduğun işimi bəzərəmirəm qalaman gəl vaxtın əsindəsə bir, məsələn, toyunu, bir trillerin işsə botırtmanı dəli şunu əbiyyətəcə bitirəmən desəm başqaçə atıb, yaradışı hərəkət etsəndən vaxtın köp getədi iyi tezəm öt getədi lan özgün yaqqan iş bu andan ki, bunu qıdırasan, bunu qıdırasan, görəsən vaxt ötüşü tez, həm, nə dedi, işdən bezmiysən həzlikdən iş, özgün yaqqanından ki Əzəti bir şeysən. Geçəsəm qaq getərəmiz, 8-9. Rejim əməz, pəlan vaxtı getəsən dən yer yox. Halanıcə işçi verəsən, poliniyə müşənət, bağız, mürüz, bağız. Montaja indi qirik ki, atırqanla biliş üçün olsa, mən əməli köp işçə gəlim yox, dərəmat haqqında bir düşüncə bəriş üçün. Özüm ki, nayı tübət adam olsam, hər aydan aya öz sübbariyyatır. Məsələt et biləmən bu saxanı, bu tapışam yaxsı bu saxada. Daram ətəm yaxsı, ləkin qızıqqan adam üçün. Təxminən açsam, məsələn, başda gəlimdə bir ay praktikədə yürüdüm, ikinci ayda oncu, bir yarım milyon aylı qaldım. İkinci aydan 1.700.000 aldım, bu ayda oncu yaxsı çıxdı, 2.200.000 aylı qaldım. 2.350.000 əli, sədinəsi bilən var, 2.300.000 aldım. Da xalasa işin yakara bir yəni öz para verədi, örgən işin yakara, izlənə iş gərək, örgən iş gərək, ösə verədi, durq qamazlıq gərəkdən, qızıqsan, izlənəsən, örgənəsən, ösəsən. Qızıqmazan faydası yox. Montaj sahasının plusundan başladım olsaq, montaj sahası məcazi mənada bir sənətdən, sənətdən nəsə bir əsər oluşu mümkündür. Onu haqqətdənəm, köngildən işləsən, çünki əsər yaratıb biləsən. Yəni, sən icatkar olasan bu sahada, sən yaratqan nəsəni özün görüb, bir rahat tapasan da özün görüb, mən şu nəsəni işlədimlə durub, yaxsı nəsə çıxsa əgər. Minus tərəfi köp vaxt gərək boğanım. Üçüncü isə köp vaxt kompüterin əlində oturasan,
Kuru oturasan, sağlık için zararlı kıl. Timboli, komputerin elinde oturasan, miyen hartadı, polibomu. Şu minus terapları köp oturur. Hareketten, kem hareket etişten. Lakin plus terapi ise şu, özün yaratkan nesilden özün rahat tat bilesen. Şu her kim özünü kızıkışına karab iş tutuşu gerek. Her kim özünü kızıkışına karab yola tutuşu gerek. Mesela köpçülük yaşlarımız hazır. Mesela bir nesini teklif etsen, bir kesbini, bir hünerini teklif etsen, birinci olup darametine kızık al. İlk birinci sözürtte, cısım tapsam bol al. Asıl nesine kızık al da. Ben de hem köpçülüğüm bulam. Köp, menem sünnet bürdüm. Pılına karab işle bürdüm. Köp çolastım. Bu işte işte. Adli iş bulsam, dım kıyın lan doğrusu. İyi pulam seni kanıttırmıyordun çekim köp bozan. Kanıkmıyorsan pulana. Eğer özün kızı kadın iş bozsa, özün kızı kadın iş bozsa, o deramet sen özü tapık kereli pul. Sen başta özünü tap, kim deramet sen tap alır. Yani yapma törler data da. Şu gel toş ne gel, toş ne doğru gel gel. Başta özün kızı kışın, özün yolun tap balısın gerek. Ana kim deramet aslan aslan gel haber ediyor özün. Bir de özün tap basan derameten bu sana kızı kıkamıyordu lan. Rezzetip, işler rezzetip yaşayabileceğim lan. Mesela şu kızıkış boyunca hareket etişerek başka nesadan çeta koyup, derametini başka çeta koyup şunu da özünü tap bilesen, yolunu tap bilesen. Gelecekin büyük buladı. Ben adım Şerzat Matrasulov, Sherpro Studiyasının asosçısı və rəhbəri mən. Fəaliyyətimiz davamında hər daim bizə video montajörlər, operatorlar həmişə gərək boladı. Aldınam gərək idi, hazıram gərək. Aynən şuna bizə tələb köp boğanı üçün şunun kadrla yetişməkçilik müamması köp uçuruydu. Bizə şu məsələ boycə data oku mərkəzi bilən həmkarlıqda verdəki iqtidarlı ballanı özlərimizə alıb, bir de iş bilen təminləşimiz və bir de hakikattan realni proyektlə bilen işləşləri mümkün boladı. Bizdə də tələb güçlü, bir moral gəlib işləşləri mümkün. Hazırda şu Data İnnovasyon Oku Mərkəzində okuduğun Yusuf Bay bizə də montaj boyunca fəaliyyət alıb barədir. 4 ay oldu, yine işlə bürtdü. İşləri yaxşı örgənib, yine öz sahasını profesionalı boladır. Deyərli, boldu desəkən boladı. Datadan bolla gələdi bizə. Datada başlanış etapını öyrənədilər valla. Başlanğıc etapını, proqramanı, kadrlanı, şu sahaya işlətilədiyən başlanğıc etapını, pindəm etdiyimiz üçün nəsəsini öyrənədilər. Lakin bu dəgəni hələ həmməsi toluq dəgənməz. Birə gəlib yenə də toluq öyrənişə və yəngi proyektlər, realni proyektlər bilən işləş bunlara kolay oladı. Bir də uji kengi etap, məsələn, proqramanı uji içki nələri, proqramanın kengi etaplarını öyrənədilər. Bundan taşqarı kadrlar, rakurslar, asas ekillik bilən yenə də özləri ruvajlanıb pişib para verədilər.